axşamınız xeyir. Noyabr ayının 17-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağıntısız hava şəraiti müşahidə ediləcək. Gecə 0-5 dərəcə Şaxda, gündüz 7-12 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağmursuz olacağı bildirilir. Temperatur gecə 0-5 dərəcə Şaxda, gündüz 1-6 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşqəsən Qədəbəydə yağıntısız keçəcəyi gözlənilir. Hərarət 0-5 dərəcə Şaxda, gündüz 1-6 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Sinoptiklər gecə 1 dərəcə Şaxtadan 4 dərəcədək isti, gündüz 6-10 dərəcə isti olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında havanın yağıntısız olacağı gözlənilir. Gecə 2 dərəcə Şaxtadan 3 dərəcədək isti, gündüz 4-9 dərəcə, dağlarda gecə 3-8 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Termometrlər gecə 0-5 dərəcə isti, gündüz 7-11 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız keçəcəyi ehtimalı var. Hərarət gecə 2-5 dərəcə isti, gündüz 7-10 dərəcə. Dağlarda gecə 2-6 dərəcə Şaxda, gündüz 0-3 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 8-11 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 2, gündüz 7 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havada nasıl olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.